mən bir birinci anma mərasimini İngiltərədə 20 yanvardan bağlı bilirəm ki, 1990-cı ildən başlayaraq hər il Azərbaycan xalqı dünyanın bütün ölkələrində hətta balaca icman olsa da 5-6 10 nəfər olsa da icman yığışırlar, öz vətəndaşlıq borclarını yerinə yetirir, şəhidləri yad edirlər. Ona görə sözsüz də ki, bu, mən belə hesab edirəm ki, bizim burada anıldı yığışmağımız, toplanmağımız təbii. Qanın içib soydular, ağla dayansın ağla. Hər şeydin bir düzüm, axşamın qan dərizim. Sən mənim ağlar gözüm, ağla gələrsin ağla. Uzaq mənzil acı yol, yoldur yol əlacı yol. Şəhidlərə bacı ol, ağla qərənsin ağla. Gələrdir şəhid qanı, ağla gələrsin ağla. Ağla inət meydanı, ağla gələrsin.